Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi günündə Ədliyyə Nazirliyi tədbir təşkil edib. Big Az xəbər verir ki, bu barədə Baku TV sujet hazırlayıb. Tədbirdə məhkum uşaqları valideynləri ilə eyni zamanda məhkum qadınlar övladları ilə görüşüb. Daha ətraflı arzunun vaxtında izləyə bilərsiniz. Allah qapısın açsın. Amin.